Kreditli ev axtaran izləyicilərimiz yaxın əyləşin. Kupçalı 3 otaqlı təmirli, hazır kreditdə olan və qismən əşyalı olaraq satılan bir mənzil çəkib sizə təqdim edirəm. Videonu sonacan izləyin. Videoda evin bütün məlumatları qeyd olunacaq. Evimizin aylıq ödənişi 660 manatdır. 3 otaqlıdır. Köhnə bazarın qarşısı Kristal Abşeron 1-də yerləşir. Ümumi sahəsi 60 kvadratdır. 2 otağın 3 otağa düzəlmədir və videoda görünən əşyalar qalır. Aylıq ödəniş 660 manatdır və qismən bu bəzi əşyalar, yəni bəzi deyəndə videoda nə əşya görürsünüz qalır, nə əşya varsa qalacaq. 2 yataq otağı, mətbəx və sanuzeldən ibarətdir və qonaq otağı əlbəttə. Deməli, mətbəximiz paltar yuyandır, soyuducudur, mətbəx mebelidir. İsitmə sistemi kombidir. 12 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. İlkin ödəniş 55 min manatdır. 55 min manat ilkin ödənişdir. Aylıq 660 manat qalır. Evimizin ana borcu 54 min manatdır. Aylıq ödəniş 660 manat olmaqla 54 min manat ana borcu qalır. Köhnə bazarın qarşısı Kristal Abşeron 1-də Beynəlxalq Bankın nəzdində kreditdədir. Kredit müddəti 11 il 2 ay olmalıdır. Əlavə sual olarsa aşağıda sağ tərəfdə bizim əlaqə nömrəmiz var. Zəng edib məlumat alıb gəlib mənzilə yerindəcə baxa bilərsiniz. Çox sağ olun.